Çok sağ olsun bizim aziz istedadlı həmkarımız Günel yenidən çox dadlı reseplərlə səhər-səhər bizim iştahımızı doğurdu. Belə getsə, Günel artıq çəkidən əziyyət çəkəcək. Çünki belə dadlı aşbazın yanında hazırlanan o səhər yeməklərinə mütləq dadına baxır yəqin ki. Mən də Dənizin hazırladığı meyvə şirəsi kokteylinin dadına baxıram. Aha, bəyəndin mi? Məncə qəsdən bunu belə hazırlamışsan. Səhərin bıçağı, hələ heç 8'in yarısı deyil, bu kadar turş kokteyl, ama ben bəh-bəh necədim. Heç ne olmaz, mən istedim ki... Axı, mən həmkarım hazırlayıb bunu, bəh-bəh. Bir de ki, mən istedim, axı, sən yuxudan oynasan, artıq tam aktiv şəkildə. Aha, eğer hansısa yuxu bir izi qalıbsa beynində belə, o şirə sənin turşluğuyla səni tamamilə oyatsın. Sən tam gümrah olasan. Üzümdə hiss olunur yəqin ki, şirinliyi üzümdə... Peki, biraz belirli. Şirinliyi yəngi üzümdə hiss olunur. Və ne gözəl. Bilirsən, yadına gəlir məktəb vaxtı biz necə qidalanırdıq? Xatırlayırsan? Valideynlərimiz bizə dadlı yeməklər qoyurdular. Əsas bu buturbrodlar olurdu. 90-cı illərin axırında. Kalbasa olurdu çörəyin arasında. Kaldasa, ya pendir olurdu, buterbrod kimi aparırdı. Gözlürdü ki, tənəfüsünə vaxt olacaq. Hansısa sinif yoldaşımız hərdən olurdu ki, evdə məsələn anası onun üçün çörəy arasında kotlet göndərirdi. O dəqiqə kotletin qoxusu bütün sinifə yayılırdı. Kotlet həmin an sinifdə aromatizator effektini yaşadırdı. Ən popüler qida olurdu. Hamımız o kotletin bir hissəsindən qopardıb dadına baxırdı. Amma indi pandemiya ilə əlaqədar olaraq bilirsən ki, məktəblərdə bufetlər işləmir. Təbii. Bufetlər işləmədiyinə görə uşaqlar ac qalacaqlar axı. Ac qalmamaları üçün valideynlər fikirləşəcəklər və valideynlər düşünəcəklər ki, biz övladımıza nə edə bilərik? Məsələn, evdə buterbrod qoya bilərik, bufetlər işləmir, onlar nə ilə qidalanarlar? Ya meyvə qoya bilərik, meyvə qoya bilərik. Hansısa qoz, fındıq, nə ki onun zehninə daha yaxşı təsir eləyəcək. Balaca şirə qoya bilərik, yayran. Təbii, yəqin ki, bizim izləyicilərimiz hazırda televiziya qarşısında bizimlə həmfikir olacaqlar. Amma gəlin görək, bizim sujetin fikri ilə sizin fikriniz üst-üstə düşür, yoxsa yox. Məktəblərin açılması təhsil ocaqlarında sanitar gigiyena qaydalarına və COVID-19 təlimatlarına əməl olunması məsələlərini gündəmə gətirdi. Qərara əsasən, məktəblərdə bufet və yeməkxanalar fəaliyyət göstərməyəcək. Şagirdlərin evdən gətirdikləri yeməklərlə sinif otaqlarında qidalanması tövsiyə olunur. Azadə xanım da ibtidai sinifdə oxuyan övladına hər gün evdə hazırladığı yeməyi qoyur, çünki onları sağlam və faydalı hesab edir. Mən bütün valideynlərə məsləhət görərdim ki, uşaqların məktəb çantalarına uşaqlarının sevdiyi bir şeyləri, məsəl üçün şirniyyat olsun, buterbrot olsun, ev üsulu ilə hazırlayıb məktəbə göndərsinlər. Buterbrotun hazırlanışında ətə daha çox üstünlük versinlər, toyuq əti də ola bilər, mal əti də ola bilər ki, uşaqlara protein qəbul etmiş olurlar. Bu da uşaqların zihni üçün daha gözəl, inkişafı üçün daha xeyirlidir. Pandemiya səbəbi ilə valideynlərin qidaya nəzarəti iki qat artır. Az yaşlıları virustan qorumaq üçün immuniteti gücləndirən qidalardan istifadəyə zərurət yaranır. Həkim dietoloq İlqar Şamilov immuniteti möhkəmləndirməyin bir neçə yolunu qeyd edir. Fiziki aktivlərini artırmaqlarını tövsiyə edir. Eyni zamanda su istifadəsi burada çox önəmlidir. Daha sonra immuniteti möhkəmləndirən meyvə tərəvəzlər istifadə edə bilərlər, rasionda, eyni zamanda D vitamini, maqnezium istifadəsi, yanaşı omega-3 burada çox önəmlidir ki, immun sistemimizin möhkəmlənməsində çox əhəmiyyətli dərəcədə rolu vardır. Omega-3 qaynaqları həm bitki tərkibində ola bilər, kətan toxumu, qoz və s. Eyni zamanda yağlı balıqlara da üstünə verilməlidir rasionda, həftədə ən az 2-3 dəfə balıq yeyilməlidir. Sağlam qidalanma yüksək zihni aktivliyi tələb edən dərslərin mənimsənilməsində də vacib amildir. Ona görə də uşaqların qida rejimində rasional qidaların, protein və meyvə tərəvəzlərin çoxluq təşkil etməsi məsləhət görülür. Nigar Məmmədova, Akşin Rızayev, Teli Səhər.